Mərhumun balamızın ruhunu şad eləsin, məqamını ali eləsin, ailəsinə səbir, dözüm versin. Valla ağırdır, bu oğulların qarşısında danışmaq həqiqətən də çox ağırdır. Çox, nə bilim, günü-gündən yaralarımız biraz da dərinləşir. Deyirdilər ki, zaman keçdikcə unudulacaq, xeyr. Zaman keçdikcə daha da o yara təzələnir. Həmən günləri yaşayırıq, həmən dəqiqələri yaşayırıq, həmən anlar gözümüzün qarşısından keçir. Yenə də Allah hər birimizə səbir, dözüm versin, başda da Müşkün azan olmaqla. Allah sağ səbir, dözüm versin ana. Belə bir oğlu böyüdüb, vətən üçün, torpaq üçün qurban vermisən. Düzdür, nə qədər ağır olsa da bir elə də qürurludur. Mən bunu hər dəfədə də deyirəm, analar var ki, oğlun əlindən dad eləyir, amma biz bu oğullarla qürur duyuruq ki, belə bir oğullarımız olubdur. Gedib Qarabağı, 30 illik bir ləkəni alnımızdan silibdir. 30 illik bir zülmə bunlar işıq verdilər. Allah ruhlarını şad eləsin, qəbirlərin nurla dolsun. O Qarabağa hər dəfə addım-addım getdikcə həqiqətən də çox ağırdır. Mən 2 gün bundan qabaq Şuşa Daşaltı məscidində oldum. Çox ağırdır həqiqətən də. Prezidentimiz sağ olsun ki, elə bir yerdə həqiqətən o məscidi inşa elətdirdi. O uşaqların Şuşaya dırmaşma Daşaltında bir məscid inşa edibdir. Həqiqətən də çox qürur vericidir. Nə qədər ağır olsa da bir elə də qürur vericidir. Elə bilirəm ki, bu boyda Qarabağ torpağında gedib namaz qılmışlar, amma orada qılınan namaz mənə daha xoş gəldi. Həqiqətən çox həm qürur vericiydi, həm də çox ağırdı. Ki, orada o uşaqlar o Şuşaya dırmaşma mənzərəsi adamın gözünün qarşısında canlanır, amma ona da baxmayaraq yenə də qürur duyursan ki, bu uşaqlar torpaqları azad elədilər. Torpaqlar azaddır, bu günlərim o torpağa gedirik. Allah ruhlarını şad eləsin, məqamlarını ali eləsin, Amin. Balasın yurdunda yurtçu eləsin, sizə də çoxlu səbir dözüm versin. Allah rahmet eylesin. Allah rəhmət eləsin. Sözü verir şərtdir. Amin. Mənim deməyim odur ki, anım gündən nə qədər keçib, şəhidlər xiyabanından millət gəldi, özünüz bilirsiniz. Ondan sonra bir adam geri qayıtmadı. Xiyabanın böyüyün, üstəki qələmfərlər quru, hamısını böyük yığıb tökmüş yayına, qırağı bir kənara. Deməyim odur ki, bu şəhidlərə elə yiyələri Allah atalarından anadan salıb etsin, qardaşlarına, bacılarına, vicdanlı insanlara can yandırırlar. O şəkillər sökülür, bozarmış şəkillər. O bilsə niyə sökülür? Ona görə ki, dəyişmirlər. Vururlar, vururlar sonra dəyişmirlər. Onu sökənlər düz edirlər, sökürlər onları. Çox düzgün edirlər. İndi mən onu demək istəyirəm ki, bunların şəhidlərin vəsait tarif devlətimiz. Allah şəhidlərimizə rəhmət eləsin. Vəsait tarif, vəsaiti ayrı, mən gedim kef edeyim, filankəs gəlsin kef eləsin. O vəsaitə ayrı ki, bu şəhidə baxılsın. Əgər sən baxa bilmirsən, xəstəsən, pul ver, başqası baxsın. Bu şəhidə ayrılıb o. O ayrılmıyor ki, kimsə gedə ondan nəsə eləyə. Bu şəhidlərin qədrini bilmək lazımdır. Bu şəhidlər adi ölü deyil. Bu şəhidlər şəhiddir. Quranda bunların adı var. Ona görə də yenə deyirəm, sən baxa bilmirsən, vəsait ayır, başqası baxsın. O pulu sənə ayırmırsan ki, sən gedib nəsə eləyəsən. O pul şəhidlərinkidir. Şəhid dursa ki, mən gəlim evə, sən gəl bir 10 gün mənim yerimə yat. Çox adam kef yatmaz. Deyərlər sən qal yerində. Can şirin şeydir. Onlar amma canı veriblər. Allah onlara qəni rəhmət etsin. Onlar canı veriblər bizlərdən ötəri. Onların qədrini bilmək lazımdır. Bilənlər bilir, bilməyənlərə şamildir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Atalarına, analara səbir versin. Yəni yenə deyirəm sağ. Şəkildir, vururlar, sər bozarır, çıxartmırlar. Ona görə filan şeyi, bayrağı vururlar, bayraq cırıq-cırıq olur. Sərgər kiməsə gözdəki kimsə gələcək. Nə görə kimsə gəlməlidir? Sənə devlət vəsait ayırıb. Vurmursan dəyiş. Allah cəmi şəhidlərimizə rəhmət eləsin.